Sıradakı sujetimizdə daha bir strateji məhsul olan pambıqdan danışacağıq. Pambıq sahələrində hazırda hansı işlər görülür və bitkinin inkişafı hansı mərhələdədir? Bu suallar yəqin ki, çoxlarını düşündürür. Ağ qızıl bu ildə ixracdakı mövqeyin qoruya biləcəkmi? Bütün bu və digər suallara Aran bölgəsində çalışan əməkdaşlarımız aydınlıq gətirməyə çalışıb, birlikdə izləyək. Bu kadrlar İmişlidəki pambıq sahələrindəndir. Görünən odur ki, çıxış yüksək səviyyədə alınıb. Bitkinin inkişafı da qənaət bəxşdir. Fermerlər deyir ki, yüksək nəticənin əsası səpinə qədər aparılan işlərin dəqiqliyi ilə həyata keçirilməsindən asılıdır. Həmçinin bol məhsul əldə etmək üçün əkin yerlərinə yüksək reproduksiyalı toxum əkiblər. İndi əsas iş becərmənin düzgün aparılmasındadır. 14 hektar ərazidə mən özüm müqavilə bağlamışam, pambıq əkmişəm, çıxışımız da demək olar ki 100%. Becərməni aparmışıq, ikinci becərmə kətmənləmə gedir. Bizim indən belə iki becərməmiz qalıb sua qədər. Bir dəfə də azot verəcək, su qabağı, iki dəfə dərmanlama aparmışıq. Alaqotlarına qarşı da, həşəratlərə də qarşı. Pambıqçılıqla məşğul olan Sabirabadlı fermerlərin də üzü gülür. Çünki bu vaxta qədər olan görülməli işlər vaxtında həyata keçirilib. Nəticə də ürək açandı. Artıq ikinci kultivasiyanı sona çatdırmaq üzrə olan pambıqçılar ötən ilki göstəriciləri üstələmək qənaətindədirlər. Çalışacaq ki, həmən göstəricimiz biraz da yuxarı olsun. Çünki bizim hal-hazır ki, işlərimizin gedişatı onu şamil eləyir ki, onu göstərir ki, pambıqlarımız yüksək keyfiyyətlidir, yüksək qaydada becərilir və bizə bu qarantiya verir ki, gələcəkdə buradan daha yüksək məhsul əldə eləyək. Mütəxəssislər deyir ki, məhsuldarlıq becərilmənin aqrotexniki qaydalara uyğun aparılmasından birbaşa asılıdır. Ümumilikdə vegetasiya müddətində pambıq sahələrində 4-5 dəfə kultivasiya işləri aparılmalıdır. Əgər həmən sahədə birinci becərmə gecikərsə, o sahədə elə bir ki, 5-6 sentr məhsulu bərbaşdan itirmiş olursam. Ona görə də becərmə vaxtında getməlidir. Sir birinci kultivasiyası, sir ketmənləməsi, sir seyrətməsi. Buna birinci kompleks becərmədə əməl olunmalıdır vaxtında. İki rayonun pambıq sahələrindəki mövcud durumu nəzərə alıb. Demək olar ki, bu mövsüm pambıqçılıqda bol məhsul ilə olacaq. Bu isə həm də o deməkdir ki, ağ qızıl ixracdakı mövqeyini bu il nəinki qoruyacaq, hətta bir qədər də yaxşılaşdıracaq. Qeyd edək ki, ölkə üzrə 100 min hektar sahədə pambıq əkilib. Elnur Ələkbərov, Röya Qarabağlı, Fərid Fəyyazoğlu, Xəbərlər. Mövsüm meyvə